Ermənistan hökuməti kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı qoşunlarının təmin edilməsi haqqında sazişin imzalanmasına razılıq verib. Qalan yüz bu barədə Sputnik İstinada xəbər verir. Hökumət müzakirəsiz kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının fəaliyyəti ilə bağlı iki sazişə razılıq verib və təsdiq üçün qanun layihəsini parlamentə təqdim edib. Ermənistan hökuməti keçirilən iclasda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının qoşunlarının kollektiv qüvvələrinin birgə maddi texniki və tibbi təminatı haqqında sazişin imzalanması razılıq verib. Müdafiə Nazirliyi və Xarici İşlər Nazirliyi beynəlxalq sazişin bağlanmasını təşkil edəcək. Sazişlə tərəflər kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının qoşunlarını müasir eyni tipli və ya uyğun silah, hərbi və xüsusi texnika nümunələri, habelə maddi vasitələrlə təmin etməyə yönəlmiş razılaşdırılmış hərbi texniki əməkdaşlıq quracaqlar. İkinci sənəd kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sülhməramlı fəaliyyətinə dair 6 oktyabr 2007-ci il tarixli sazişə dəyişikliklərin edilməsinə aiddir. Qərarda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sülhməramlı qüvvələrinin BMT-nin sülhməramlı missiyalarına cəlb oluna biləcəyini müəyyənləşdirmək təklif edilir. Bunun üçün BMT-nin səlahiyyətli nümayəndələri ilə saziş bağlanılmalıdır.